Türkiyənin xarici işlər naziri Mövlüd Çavuşoğlu Antaliya diplomatiya forumunun bağlanış mərasimində jurnalistlərin suallarını cavablandırarkən Suşa bəyanatından danışıb. O bildirib ki, iki lider tərəfindən imzalanan bu sənəd bir çox məsələni əhatə edir. Xüsusilə Suşada imzalanması da ayrı bir anlam ifadə edir. Suşada bir başkonsolosluq açma konusunda liderlərimiz qərar aldı. Dışişəri Bakanlığı olaraq bizə düşən vəzifə də ən qısa zamanda resmi işlemler tamamlandıktan sonra Suşa'da başkonsolosluğumuzu açmak, başkonsolosluğumuzu ve çalışma arkadaşlarımızı oraya göndermek ve orada Azerbaycan bayrağıyla beraber Türk bayrağı da dalgalanmış olacak inşallah. Həmçinin o Ermənistanda keçiriləcək seçkilərdən də söz açıb. Bildirib ki, ümid edirəm seçkilərdən sonra hakimiyyətə gələcək rəhbərlik əvvəlki səhvlərdən dərs çıxararaq bölgənin sabitliyinin və sülhün tək yolunun qonşuların torpaqlarına göz dikmək əvəzinə qonşularla yaxşı yola getmək olduğunu anlayar. Bir çox vacib layihələrin həyata keçirilməsi imkanı var. Bu bundan və bu yanaşımlardan ən çox istifadə edəcək olan da Ermenistan. Neden? Ermenistan bu geçmişteki hatalı politikaları yüzünden kendini izole ettiği için bu konularda diğer e, Güney Kafkasya ülkelerine göre geride kalmış bir ülke. Ama kendi kabahati bizim değil. Nazir bildirib ki, Ermənistan artıq düşmənçiliyi bir kənara qoyub qonşularıyla yaxşı yola getmək üçün nələr edə biləcəyini düşünərsə, mərhəlli şəkildə münasibətlərimizi normallaşdıra bilərik. Bu barədə Azərbaycanla bərabər qərar verə sərhədləri açıla bilərik. Bir çox avtomobil və dəmir yol layihəsi var. Bunların məqsədi sərhədləri açmaqdır ki, bu da ticarət və investisiya həcmini artırar, deyə Çavuşoğlu bildirib. Təşəkkür edirəm, ərkaadaşlar. Şəfəq Səmədova, Baku TV.